Vətən müharibəsinə qədər bu nöqtədə dayanmaq indiki qədər təhlükəsiz deyildi. Müharibədən sonra qazandığımız qələbə ilə bu yerlərə də əminamanlıq gəldi. Və bugün bu kəndlər öz asidə, gözəl, sakit həyatlarını yaşayırlar. Düşmən qarşısında məğrur dayanan kənd. Onu bir cümlə ilə belə ifadə etmək olar. Yüksək olmayan dağ silsiləsinin əhatəsində və İncə çayının sahilində, düzənlikdə yerləşir Borsunlu. Tərtərin keçmiş təmas xəttinə ən yaxın məsafədə qərarlaşan yaşayış məntəqələrindəndir. Boyun, Tapqara qoyunlu, Xan Qərvəndi, Ağdərənin Talış kəndi ilə qonşuluqdadır. Düşmənə qarşı igidliklə mübarizə aparan kəndin neçə-neçə oğlu ərazi bütövlüyümüz uğrunda şəhadətə ucalıb. Şəhidləri kimi şahidləri də qürur yeridir. 20-yə qədər gənc könüllü olaraq ordu sıralarına yazılaraq müharibədə iştirak etmək üçün cəbhənin müxtəlif istiqamətlərinə yollanıb. Onlardan biri də mənəm. Talış su qovşan istiqamətlərində olan döyüşlərə 29 sentyabr tarixindən qatılmışam. Vətən müharibəsinin ilk günlərindən? Bəli, ilk günlərindən qatılmışam. Və müharibəyə kimi sizin kəndiniz də daim? Bəli, təhdid altındaydı. Aprel döyüşlərində isə qarşı irəlidə olan kənd Talış kəndi istiqamətində müxtəlif yüksəkliklər nəzarətə götürüldüyü üçün kənd üçün təhlükə qismən soğuşmuş hesab olunurdu. Vətən müharibəsindən sonra isə tam soğuşdu. Bəli, tam soğuşdu. Demək olar ki, kənd üçün heç bir təhlükə artıq qalmamaqdadır. Bu, yurda, torpağa bağlı oğulların sayəsində kəndə həyat qayıdıb. Yeni ruh, yeni nəfəs qayıdıb. Zəngin tarixi keçmişə sahibdir Borsunlu. Tərtərin ən qədim kəndlərindən də dünya əhəmiyyətli kurqanları görməyə gedirik. Kurqanlar bu çöllərin vizit kartıdır. Özündə tunç və ilk dəmir dövrünün izlərini qoruyur. Ümumiyyətlə, əhalinin Borsunluda məskunlaşması tarixinin 1200 ildən çox olduğu deyilir. Köklü bir keçmişə sahib olmaqları ilə haqlı olaraq övünürlər. Bir kənd var deyib gəlmişik sizin kəndinizə. Elə bu məhəllədən keçirdik, bir stəkan su istədim. Ona görə qapınızı döyməli oldum. Səhidə, bir stəkan su gətirsəydin. Xoş simalı, güləruz, səxavətli, qonaqpərvər insanları əsl sərvətidir Borsunlunun. Burada ailə dəyərləri, bağları çox güclüdür. Sevgi, saygı, böyük-kiçilik olmayan yerdən xeyir-bərəkət də əskik olar deyirlər. Thank you.
Vaqif dayı. Necəsiz? Gəlmək var. Xoş gördü. Ay Vaqif dayı, necəsiz? Keyfiniz, əhvalınız? Xanımınız evdədir yəqin. Vaqif dayı həyat yoldaşı Şəfiqə xanımla nə az, nə çox, düz 53 ildir ki evlidir. Kəndin ziyalılarından, söz sahibi olanlarındandılar. İki oğul, iki qız övladı böyüdüblər birlikdə. 6 nəvələri var. Onlara təbii ki, ilk sualım evliliklərini yarım əsrə necə sığdıra bildikləri ilə bağlı oldu. Sovet dövründə bunu hamınız məlumdur ki, təsərrüfat işlərinə cəlb edirdilər. Məktəb uşağını, məktəb müəllimləri, müəllimləri. Hətta körpə uşağı olurlar, həmi dərsə gedirdi, həmi də elə bir təsərrüfat işinə gedirdi və yer qayırları. Bu sarıdan əziyyətlərimiz çox olur, ancaq bir-birimizi başa düşmüşük, həyatın çətinliyimiz də olur. Elə indiki vaxtda bu yaşımıza elə belə gəlməmişik. Uşaqlarımızı böyütmüşük, əl-ələ vermişik. Və birinci növbədə bir-birini başa düşməkdə görürəm. Ailənin uzun ömürlü olmağını mən bir-birini başa düşməkdə görürəm. Bəs tanışlığınız necə başlayıb? Tanışlığımız əslində müəllimə Naftalan şəhərində anadan olur. Mən Tərtərdə əvvəlcə ailələrimiz tanışıb. Sonradan ki, mən ailə atama, anama dedim o haqda. Onlar da razılaşdılar, getdilər. Üzr istəyirəm, evlənəsi oldu. 1971-ci ildə ailə qurmuşuq. Bundan da bəri... Bu da 71-ci ildə bəli. Ailə qurmağınızın sənədi. Bəli, bəli, bəli. 53 ildir. Bəli, 53 ildir. Valideynlərimizin məsləhəti ilə, sözünüzü məsləhəti ilə olur vaxtı ilə. Çünki o vaxtlar doğrudan deyil idi. Atamız, anamız məsləhət görməsə, bu iş düzəlmirdi. Mən istəyirəm ki, xanımınız desin ki, Naftalandan bax, Tərtərin Borsunlu kəndinə gəlin gəldi. Bax, necə uyğunlaşdınız bu kəndə? Nənəm deyirdi, kəndə vermərəm. Dünyasında deyirdi, kəndə vermərəm. Amma rəhmətli anam deyirdi ki, yox, kənd yaxşıdır. Şəhərdə gedəcək, şəhər uşağıdır. Birin o deyəcək, birin bu deyəcək, düz yerlə yaxşısı kənd. Bunu kəndə verir. Şəhərdən gəlmiş gəlin. Allah keçənlərə rəhmət eləsin, anam da qoca qadın. O momentdə gəldim ki, kətdə o vaxtı təndir deyirik də, çörək pişirməyə təndir. Demək, təndirdən qorxub, baba episod yanında qalır. Zat bir kəndiri ortasına bağlayıb, ağaca bağlayıb özünü ki, çörək baxıqda təndir yıxılmasın. Bax, o çətinlər çəkmiş. Yenə də onda biz bir-birimizi mülaz eləyib, hifz eləyib, dolanmışıq. Mənim üstə oxuyanda yay vaxtı həmişə tətilə gedirdik. Pedagoji təcrübə kimi, Göygölə, Hacı kəndə. Orada xeyli iki albom şəkil çəkdirmişdik. O vaxt demirəm, albomların üzü göy məxməri, qırmızı məxməri olurdu. Xeyli də şəkil, iki albom şəkil çəkdirmişdik. İnstitutunda çəkdirmişdim daha doğru. Kim orası da ələş? Bunu deməyim da. Yox, deyin, deyin. Bura gələrdən sonra. Bura gələrdən sonra qəşək kişi tövbi İrəmənin düzünə, İrəmiyə özdən. İki məhləmiz var. Bir buraydı, bir də o tay deyirik. Cano tərəfində də məhləmiz var. Qəşək çıxartdı İrəmiyə, nefti də gətdi tövbi üstünə. Elə qəşək yandırdı, elə bilirdin, quru odun yandırdı. Ay, bunları yandırdı? Yandırdı, ikisini de yandırdı. Bir dənə şəkil qoymadı üstündə. Yəni ki, cavanlıq sadıdır da. Qısqancılıq eləyəm, 100%. Cavanlıq sadıdır, mərkəzdir. Amma heyif olub şəkillərə. Hə. Görün, nə qədər xatirə yandırmışsınız. Hə, o da düzdür. Çox qısqancıdır. Hələ bilirsən, amma dərsə gedirdim, xeyli dərsim var idi. Riyaziyyat müəllimiydim. Xeyli arada 45 dəqiqə tutaq ki, boş olurdum. Deyir, gəl, o 45 dəqiqəni gələcək. Məhtəbi gördüm. Məhtəbin yanından bura 45 dəqiqəni gəlirdim. Evə toxunurdum, uşaqlara bat çəkirdim, bir də qayıdırdım. 45 dəqiqəni, gərək gəliydim. Özdə vaxta baxırdı. 10 dəqiqə tutaq ki, yolumdu. 10 dəqiqə qayıtmalındı. Hamısını hesablayırdı. Özü də Tərtərdə işləyirdi. Tərtərdə peşə məktəbində müəllim işləyir, komendant işləyir, Tərtərdə işləyirdi. Deməli, o gələndə mütləq mən evdə olmalıydım. Bu xasiyyətlə 53 ilə gəlib çıxmışsınız. Amma indiki dövrdə ümumiyyətlə bu cür xasiyyətli insanlar bir arada çətin qalalar. Gördünüz necə sadəymiş evliliyi uzun ömürlü saxlaya bilməyin sirri, qarşılıqlı anlaşma.
müasir dövrdə tez-tez işlətdiyimiz tolerantlıq ifadəsi ailənin möhkəm olmasını təmin edir. Belə həyat hekayələri isə örnəkdir. Bu yerin sakinləri həm də yaradıcıdırlar. Sözə, şeiriyyata, sənətə böyük önəm verirlər. Yaradıcılığı neçə-neçə bəstədə əbədləşən görkəmli şair Məzahir Daşqın Borsunludandı. Hitlerin əskər Stalinin məhbus etdiyi söz ustadının doğulub böyüdüyü ocaqdayıq. Məzahir Daşqının böyük nəvəsiyəm. Babam bu kətdə, Borsunlu kəndində doğulub, boya başa çatıb. Elinə ovasına bağlı bir adam olub, ailəsinə bağlı bir adam idi. Nəvələrinə düşkün bir adam idi. O, bizsiz bir həftəni bizsiz keçirə bilmirdi. Özü Gəncədə yaşayırdı, amma hər həftə gəlib bizi, altı bazarı bizlə keçirirdi. Hamının arxası kömək idi, elə bir adam idi. Sözü keçərli, olduqca zəhmli, bir sözünü heç kimi keyləyə bilməzdi, elə bir insan idi. İlk nəvəsi olduğum üçün o, elə bil ki, məni o birilərdən daha çox fərqləndirir, daha çox sevib sevəliyirdi. O istəyirdi ki, həmşə onun yanında olam, onun gözünün qabağında olam. 7-də oxuyurdum, yadıma gəlir, həmşə gedib gəlib soruşurdu, nə oldu, sən 7-dən qutarmadın, bir aparam yanıma. Çünki əvvəllər aparırdı, uşaq vaxtı dayana bilmirdi, mən kənd uşağı olmuşam. Mən kəndə öyrəşmişəm, amma onlar şəhərdə, sentrdə yaşayırlar, mən dayana bilmirdim. Ona görə qaçırdım. Ağaca çıxmaq, hər şeyi ağaçdan üzüb yemək istəyirdim. Uşaq nə qədər divanın üstündə oturub eyni şeyə baxa bilər. Ona görə mən darıxırdım şəhərdə. Xatirələri həmişə mənlə yaşayır. İlk dəfə əlim qələm tutdu. Sözləri birləşdirib yazanda buna bir o vaxtı atkritka deyirlər. Atkritka göndərdim, paketə qoydum. Bunu təbrik elədim yenildə. Onun cavabında o qədər sevinmişdi ki, cavabında mənə bir şeir göndərmişdi. Öz adıma yazdığı. Məktubunu bu gün aldım. Gözəl göyçək gülbənizim, çox sevindim, çox şad oldum, körpə mələk gülbənizim. Səninkidir şən gələcək, adın sənin yüksələcək, səni sevib gün gələcək. Budur dilək gülbənizim. Daşqın anır bilsən nələr, o ölsə də zaman gələr. İsmət olsun gözəl günlər, qoşa görək gülbənizim, göyçək qızım gülbənizim. Gözəl xatirələrdə. Onlarla söhbət etdikcə, keçmişi xatırladıqca ruhən dincəlmiş oldum. Elə bu əhvalla da Borsunlu hekayəmi yazmağa davam edirəm. Hara baxıramsa, zəhmət ətirli insanlar dəyir gözümə. Kəndin uçsuz-bucaqsız əkin sahələri indi daha təhlükəsiz şəkildə becərilir. Müzik 30 ilə yaxın bir müddətdə sərsəng su anbarının işğal altında qalması suvarmada çətinliklər yaradırdı. Yeganə su mənbəyi isə İncə çayı idi. İncə çay. Əvvəllər daha bol suluymuş. Çayın quruması insanı düşündürür. Qarşımda açılan mənzərə nə qədər təkrarsız görünsə də, əslində məyus oldum. Sadəcə, bura deyil, qlobal iqlim dəyişikliyi səbəbindən dünyada bir sıra su qaynaqları eyni aqibəti yaşayır. Həyatı qorumaq üçün bu an olduğumuzdan daha diqqətli olmalıyıq deyə düşünürəm. Su, minilliklərdir, burada davam edən həyatı qorumaq üçün çox vacibdir. Əslində, Borsunlunun adının bir mənası da bol sulu yer deməkdir. Burada əsrlərdir insanlar heyvandarlıqla məşğul olurlar.
Vətənimə ikinci qrup Qarabağ əllidir. Həyat yoldaşı ilə əl-ələ verib qruplar bu təsərrüfatı. Qənimətin əlilliyi əngəl olmayıb xanımına. Dəyərindən bu heyvan saxlayan heç vaxt arı qalmır. 50 boyundan 100 dənə bala götürürüm. 6 hektar yarım yerim var. Bu heyvanı mən saxlayıramcam, bunun iləsidir, dərmanlıdır. Bu süs təsarifatı morfumu kəndi. Hamısı gəl mənlə məsləhət alır. Heyvan belə xəstələnir, nə qayrım, nə gəlir hamı mənlə. Yəni təcrübəm çoxdur mənim. Bu təsarifatı demək olar ki, kimiz qurmuş? Oğlumu birini evləndirmişəm, birinə də yaşı çatdırıb. Hər bir şey ona eləməyə, toy ona eləməyə, gətirməyə, onu gətirdiyim adamı evində saxlamağa mənim hər şeyim. Hamısını bax bu təsərrüfatla. Bu necə xoş hissdir. Vaxtı ilə müharibənin yaralar açdığı yurd yerlərimizdə asudə həyatı görmək. Hekayələrini dinlədikcə bir daha əmin oldum ki, kətdə yaşamaq gözəldir. Şəhər həyatından qat-qat gözəl. Daha güvənlidir, daha sakitdir, daha təmizdir. Azadlıq var burada, ruhun azaddır. Təbiilik var, təbiisən. Safsan. Gəldi, gördü və gedirik. Axı oralarda hələ çox kəndlərimiz var. Onlardan növbətisində görüşərik.